Nə bilim, hə, xanım deyir media, yəni mən də yaxınlaşdım bir media, çünki görüm çətinlik nədir, problem nədir da burada. Sən kimsən? Necə? Mən özümü sizə təqdim elədim, amma siz özünüzü təqdim elədiniz. Sən kimsən? Sən mənə izah elə görürsən. Deyirəm, mən özüm. Mən özümü sizə təqdim elədim. Nə bilim, hə, xanım deyir media, yəni mən də yaxınlaşdım bir media, çünki görüm çətinlik nədir, problem nədir da burada. Sən kimsən? Necə? Mən özümü sizə təqdim elədim, amma siz özünüzü təqdim elədiniz. Sən kimsən? Sən mənə izah elə görürsən. Deyirəm, mən özüm. Mənə nəsə soruşasan. Mən özümü sizə təqdim elədim. Nə bilim, hə, xanım deyir media, yəni mən də yaxınlaşdım bir media, çünki görüm çətinlik nədir, problem nədir da burada. Sən kimsən? Necə? Mən özümü sizə təqdim elədim, amma siz özünüzü təqdim elədiniz. Sən kimsən? Sən mənə izah elə görürsən. Deyirəm, mən özüm. Mənə nəsə soruşasan. Mən özümü sizə təqdim elədim.